Rusiya silahlı qüvvələrinin indiyə qədər Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Ukrayna silahlı qüvvələrinin baş qərargahından bildirilir ki, döyüşlər nəticəsində Rusiyanın təxminən 35.970 rus hərbiçisi zərərsizləşdirilib. Bundan başqa, hücum edən tərəfin 1584 tankı, 3744 zirehli döyüş maşını, 217 təyyarəsi, 217 helikopteri, 801 artilleriya sistemi, 246 reaktiv yaylım atəş sistemi, 105 hava hücumundan müdafiə sistemi, 2618 nəqliyyat vasitəsi və yanacaq çəni, 15 gəmi və ya kater, 654 pilotsuz uçan aparatı, 144 qanadlı raketi, 64 ədəd xüsusi texnikası məhv edilib.